Bugün Azərbaycan kinosunun yarandığı gündür. 1898-ci il avqustun 2-sində Bakıda fotoqraf və Nasir Aleksandr Mişonun çəkdiyi Azərbaycan kinematografının istehsalı olan ilk qısa metrajlı səssiz film nümayiş olunub. Deyə bilərik ki, 124 illik böyük tarixi yol keçən Azərbaycan kinosu cəmiyyətin inkişafında böyük rol oynayıb. Görkəmli mədəniyyət xadimi, ilk kino rejissorumuz Abbas Mirzə Şərifzadə deyirdi ki, kino musiqidir, teatrdır, ədəbiyyatdır, bir sözlə, özgü aləmdir. Azərbaycan kinosu ilə bağlı Ulu Öndər Heydər Əliyevin 1998-ci il tarixli fərmanı ilə kinematografiya haqqında qanun qəbul olundu. 2000-ci ildən isə Ulu Öndərin sərəncamı ilə hər il avqustun 2-si Azərbaycanda Milli Kino Günü kimi qeyd olunur. Ötən əsrin 60-80-ci illəri isə Azərbaycan kinosu tarixinin əsil yetkinlik, intibah dövrü sayılır. Bu zaman dilimizdə 110 bədii, 500 sənətli, 44 cizgi filmi çəkilib, 96 nömrədən ibarət olan Mozalan satirik jurnalı yaradılıb. Bunlar həmin filmlərdir ki, bu gün də dəfələrlə nümayiş olunmasından asılı olmayaraq yenə də sevə-sevə baxırıq. Gəlin elə təklif edirəm ki, bu möhtəşəm filmlərdən bir fragmentləri toplayıb bizim əməkdaşlar, onlara izləyək, ardınca davam edək danışmağa. Bu kino ki var, bu çox qəliz məsələdir. Həm gəlizdir, həm də ki vacib. Bu idi təriflədiyin, quva alması, quva alması, dadı yoxdur. 3 kilo almanı yiyib otarıb, indi deyir dadı yoxdur. Burə bax, mənim ağzımın dadını məndən yaxşı mı biləsən? Ay! Hadi, mən nə məliyirsən? Mətanət bacı. Qonşu, gəl bir yerdə yedik. Bəlkə bir səhərlə bıraxdılar bizi. Bitər niyə? Heç kəsin ixtiyarı yoxdur bizi saxlasın. Zamanə pisdir, yetənə yetirlər, yetməyənə daş atırlar. İcazə ver girib qoluma, elə bir üstünə ərarladı, bıraxdılar bizi. Şəhərdə niyə çıxdın? Alımdan gələn elədim, pulumu kim verəcək? Pulumu, pulumu. Əlim qurusun elə, əlim. Dur, tesbəqin necə açmışsan, ver mən onu. Pərvərdigara, ne üçün mən bu qurumuş dilimlə çıraqdav yediyə bu hiyanarın toruna düşdüm? Qonşu, ay qonşu, sən Allah aşkına... Orada neyirsiniz? Ada rəhmətliyini oğlu adam burada neyir? Tez ola çıxafını, bombalar söküldü başımıza. Qonşu məlim, haftafa qaldı, haftafanız qaldı. Mətanət bacı! Mətanət bacı, mətanət bacı, mətanət bacı, mətanət bacı, mətanət bacı, mətanət bacı. Saxla, saxla. Xeyr ola, ay Xəlil. Xeyr ola inşallah. Ya Allah. Toyuqlar fermadan deyil. Yox, oğurluqdur. Oğurluq deyil, onda süt. Tez elə, tez, tez. Ol əsker! Nə var, əsker? Bizimkilər belədir də. Öz kinomuza bir dəfə baxmırıq, amma onun bunun kinosuna 43 dəfə baxırıq. Öz fəaliyyətiniz elə bundan ibarətdir? Yox canım. Hələ proqram davam edir. Bəs görəsən, bugün kino sənayesi bizi hansı filmlərlə sevindirir, təəccübləndirir? Ümumiyyətlə, bugün çəkilən filmlər tamaşaçını qanə eləyirmi? Bugünkü filmlərimizdə nə çatmır? Bu günümüzü əks etdirə bilirmi bizim filmlərimiz? Bu suallarla biz tamaşaçılara müraciət elədik. Sorğumuz var. İndiki filmlərdə nə yoxdur, nə çatmır? Məncə köynəyə nisbətən indiki filmlərimizdə zərafət yoxdur, səmimilik yoxdur. O içdənlik yoxdur, o real həyatı əks etdirən bəzi nüanslar yoxdur, o möhtəşəm sevgi yoxdur. Aktor oyunu çatmır, bizdə çox gözəl aktorlar var, peşəkar aktorlar var, amma bəzi layihə rəhbərlərimiz, nə bilim, belə deyək də, qohumumu çağırır, yəni hər hansı bir sevgilisimi dəvət eləyir, qeyri sənətdən anlayışı olmayanlar, qeyri peşəkarlar çəkilirlər deyənə, nəm efir mədəniyyəti olmayanlar, danışıq qabiliyyəti olmayanlar var deyənə, ona görə ola bilsin, məncə elə onlar çatmır. Amma belə bizim çox gözəl teatr aktorlarımız var, kino bitirmiş aktorlarımız var, çox yaxşı aktorlarımız var. Hər bir dövrün öz zamanı var, yəni indiki filmlərimiz də var. Amma nə olursa olsun, sadəcə o vaxtki səmmiyyət, baxmayaraq ki, hərçəndə o vaxtki aktorlarda pafıslıq var idi danışıqlarında, amma hiss olunur ki, daha çox səmmiyyət və reallıq çatışmır. Filmlər çəkilir, amma ki, yəni tam güclü senarist yoxdur, baxasan, maraq alasan. Yəni,
fark etmez. Komedi olsun, drama olsun, biopik olsun. Yani bir tane senaristin zayıf yazmağıdır. İndiki filmlerin ekseriyyeti sözün düzü biraz birbirine benziyorlar. Yani mövzu müxtəlifliyi az göze çarpır. Məncə buna biraz fikir versinler.